Dekabrın 5-nə keçən gecə Qaradağ rayonu Lökbatan qəsəbəsi Qobu Park 1 yaşayış kompleksində yerləşən yaşayış binasındakı yanğında ölənlərin sayı 5-ə çatıb. Hadisə zamanı tüstüdən zəhərlənmiş Təbərrük İsmailova xəstəxanada dünyasını dəyişib. Qeyd edək ki, 9 mərtəbəli yaşayış binasının 7-ci mərtəbəsində yerləşən mənzildə baş vermiş yanğın nəticəsində ümumi sahəsi 45 kvadrat metr olan 2 otaqlı mənzilin mətbəxinin və dəhlizinin yanar konstruksiyaları 13 kvadrat metr sahədə yanıb. Hadisə nəticəsində Zülfiyə Yusifova və övladları 2016-cı il təvəllüdlü Yusif Yusifov və 2019-cu il təvəllüdlü Məryəm Yusifova, həmçinin onlara köməyə gələn 1953-cü il təvəllüdlü qonşuları Yusif Hüseynov həlak olublar.